Samuqda kənd təsərrüfatının inkişafı üçün Azərbaycanda agrovoltaika texnologiyasının istifadə perspektivləri adlı pilot layihənin icrasına başlanılıb. Layihə çərçivəsində günəş panelləri olan ərazidə müxtəlif kənd təsərrüfatı bitkiləri səpilib. Torpaqdan səmərəli istifadə olunmalıdır. Bu məqsədlə Aqrar İnnovasiya Mərkəzi ilə bərpa olunan Enerji Mənbələri Dövlət Agentliyi yeni pilot layihə həyata keçirir. Agrovoltaika texnologiyasının istifadə perspektivləri adlı layihə çərçivəsində Samux rayonunun Sarıqamış kəndində günəş panelləri quraşdırılan ərazidə müxtəlif kənd təsərrüfatı bitkilərinin səpini aparılıb. Burada günəş panellərinin altında əkin həyata keçirilir. Bu da torpaqdan daha səmərəli istifadəyə gətirib çıxarır. Buradakı pilot layihədə müxtəlif bitkilər sınaqdan keçirilir və daha uğurlu nəticə əldə eləmiş bitki sortlarının işğaldan azad olunmuş ərazilərdə, xüsusilə də Füzuli rayonunda salınacaq Dövlətyarlı Ağıllı kəndində tədbiqini düşünürük. Günəş panelləri quraşdırılan 3 hektarlıq ərazinin 1,2 hektarı istifadəsiz qalan əkinə yararlı torpaq sahəsidir. Bu sahə əkinə hazırlanıb və noxud, soğan, çuğundur, yer kökü kimi tərəvəzlər əkilib. Burada həm də şəkər çuğunduru, pomidor, badımcan əkini nəzərdə tutulur. Bu, ölkəmiz üçün yeni bir layihədir. Çünki qlobal iqlim dəyişikliyi dünyada gedir. Fermerlər də ən çox bu qlobal iqlim dəyişikliyindən ziyan çəkən fermerlərimiz olur. Və məqsəd ondan ibarətdir ki, fermerlər gəlirlərini artırsın, şaxələndirsin. Dünyada əldə olunan enerjinin 30% kənd təsərrüfatı məhsullarının istehsalına yönəldilir. Son illərdə ölkəmizdə də aqrar sahənin inkişafı üçün alternativ enerji mənbələrindən istifadə edilir. Həyata keçirilən pilot layihə bu baxımdan əhəmiyyətlidir. Eskisi gibi, köhnədə olduğu gibi kənd təsərrüfatı sadəcə ənənəvi enerji kaynaklarından istifadə edib kalmayacaq, daha irili və innovativ texnikaları da kullanaraq məhsuldarlığı artıracaq və ətraf mühitə saygılı, həssas istihsal metodlarını geliştirecek ve kullanacaktır. Layihənin icrasına tərəvəzçilik, bitki mühafizə ve texniki bitkilər, əkinçilik, elmi tədqiqat institutlarının mütəxəssisləri de cəlb ediliblər. Hədiqə Mustafayeva, Xaliq Qurbanlı, Fuad Quliyev, Lalə Məmmədova, ASTV Xəbər.